Gənclər və İdman Naziri Fərid Qayıbov Təhsil TV-də yayımlanan imtihan verilişinin qonağı olub. Nazir şagirdlərin onu ünvanladığı suallara cavab verib. Fərid Qayıbov, həyat hansı idman növünə bənziyir sualını cavablandırıb. Həyat futbola bənziyir, çünki bu idman növünün içində hər şey var, dram, sevgi. Ona görə də həyatı ona bənzətmək olar. Özüm də futbol azarkeşiyəm. Bizdə bu idman növü zəifdir. Klub səviyyəsində uğurumuz olsa da, milli komanda səviyyəsində belə deyil. Bunun bir çox səbəbi var və bu səbəblərin aradan qaldırılması üçün işlər görülməlidir. Nazir səhvlərini etiraf edib. Həyatda səhvlərim olub, amma onlardan heç zaman qorxmamışam. Şagirdlərə də səhv etməkdən qorxmamalı olduqlarını demək istəyirəm. Fərid Qayıbov, övladlarınızın təhsilindən tam razısız sualını da cavabsız qoymayıb. Övladlarımın təhsilindən tam razı deyiləm. Valideynlərin əksəriyyəti övladlarının təhsilindən tam razı olmur. Övladlarım bəzən idmançı olmaq istəyirlər, bəzən başqa peşəni seçmək istəyirlər. Amma mən istəyərdim ki, seçimi onlar özləri etsin.